büdcə müzakirələrinin getdiyi bir dönemde, hansı ki o az təminatlı, o pensiyaya mühtac olan, əmək haqqına ümidli olan insanların gözünün o büdcə müzakirələrinin getdiyi bir vaxtda sosial şəbəkələrdə belə bir xəbər yayıldı ki, Babuş adlı bir TikToker'e 2 milyon manatlıq ev bağışlandı. Yəni bir ziyalı olaraq, bir müəllim olaraq, bir millət vəkili olaraq, bax bu xəbəri yəqin ki siz də eşitdiniz, çox böyük səs-küy oldu, eşitməyə bilməzdiniz yəni. Yəni bax necə bunu qəbul edirsiniz? Yəni bizim bir imkanımız hansı ki məlum məsələdə müharibədən çıxmış ölkəyə az təminatlı ailələrimiz də var, imkansız ailələrimiz var, qazilərimiz var, şəhid ailələrimiz var. Yəni o 2 milyonun heç 2 milyonun demir, bir 200 manatını ən azından o imkansızlara paylasaydı necə olardı? Yəni indi deyər ki, pul özümün özüm bilərəm, kimə bağışlayıram. Sadəcə sizin mövqeyinizi bilmək istəyirdim. Mənim xəbərim var o məsələdə. Məsələn bir etik tərəfi var da. Dövlət əlindən gələn edir. Bəli. Dövlətimiz şəhid ailələrinə. Yəni hər şeyi dövlətin üzərinə qoymaq, hər şeyi, yəni dövlətin qarşısında çox böyük son, işlər var. Dövlətimiz deməli son 5 il ərzində şəhid ailələrinə və qazilərinə 2,5, 3 dəfə onunla ayrılan deməli vəsaitin məbləğini artırıb. 2,5, 3 dəfə. Və təxminən 14,100-dən artıq mənzillərlə evlərlə təmin ediblər. 7500 avtomobillə bizim qazilərimiz təmin edilib. Dövlət əlindən gələni edir. Yəni imkanlı. Ancaq imkanlı adamlar da bu məsələdə dövlətin atdığı addımları çox oxşaya bilsin də. Bəli. Yəni bax şəhid ailə, xüsusi kateqoriyalı insanlar vardır. Şəhid ailələrdir, yəni, qazilərimizdir. Yəni bu dövlətin hesabına, bu dövlətin sonra, hesabına varlanıblar. Bu dövlətdə bizim yaşayırlar, bizneslə məşğul olurlar. Bətələ xanım, bax, mən rəqəmlərlə deyim. Bu gün Azərbaycanda 50 minə qədər, 18 yaşına qədər, 18 yaşına qədər 50 min nəfər şikayət uşaqlarımız var. 50 min. Azərbaycanda bu gündə valideynlərini itirmiş 166 min uşaq var. Bu gün Azərbaycanda ən mühüm məsələlərin biri odur ki, bax şəhid ailələri, qazilərdir. Bax bunların təxminən onların arasında 30 minə qədər uşaq var. Bu bunlara gəlin köməklik eləyin, gəlin onlara yardım eləyin, onlara bir əl tutun. Amma biz onu görmürük. Bax, məsələn, 18 yaşına kimi valideyn himayəsindən kənarda qalan uşaqlar var. Onların sayı təxminən 50 minə yaxın bu tip uşaq. Niyə məhz bax, baboşa, baboş kimlərinə əl tutulur? Məsələn, sizin imkanınız olsaydı daha çox... Bətulə xanım, mən hərdən o cür imkanlı azərbaycanlılar var, Rusiyada yaşayırlar. Onlarla mən rayona gedəndə görüşürəm də, gəlirlər və ona açıq şəkildə söyləyirəm. Bax, gəlirlər. Mən deyirəm ki, Cəlilabadın 118 kəndi var və bu qədər uşaq bağçasına məktəbə ehtiyac var. Uşaq bağçası, məktəb qalır, gəlib hamısı məscid tikirlər. Tiksinlər, mən etiraz eləmirəm. Allahın evidir, tiksinlər. Kənddə bir məscid var, başqa pullu olan gəlir, həmin kənddə ikinci məscid tikir. Nə olur, onun yanında da məktəb tikir. Uşaq bağçası tikdi, o bağçanın, o həmin o şey, deməli məscidimizin Allahın evidir, müqəddəs ocaqdır. O da bir yanında bir uşaq bağçası da tik, bir məktəb də tikdi. O uşaq bağçasında, o məktəbdə onlara dinimizin gözəlliklərindən o uşaqlar öyrənsinlər. Sonra da gəlib burada dini ayinləri ilə bu məsciddə yerinə yetirsinlər. O məktəb iki məscidi yan-yana tikənə qədər bir məktəb, bir dənə də qoy məscid. Mən deyirəm də, deyirəm bu yəni, var. Yəni şüurlu şəkildə dinimiz. Bu var. Mən deyirəm də, gəlin məktəblər üçün, bağçalar üçün, gəlin xəstəxanalar tikinsin, pulunuz var da bunu. Məscid yenə də deyirəm, bizim üçün müqəddəs ocaqdır, Allahın evidir. Bəli, bəli. Bizim ibadətgahdır, biz müsəlmanıq. Bunlar hamısı gözlər, hamısı həqiqətdir. Bəli. Biz bugün Ermənistanın qarşı haqq səsimiz ucaldır, həm də niyə görə? Bizim orada 65 məscidimizi yerindən yeksan eləyib. Allahın evində donuzlar saxlayıb, heyvanlar saxlayıb. Biz ona qarşı öz etirazımızı bildirdik. Müsəlman dünyasına çağırışlar eləyir. Cənab Prezident bütün beynəlxalq köçlərdən bunu edir. Amma eyni zamanda məsələn bu bir tərəfi də var. Məscid tikirsən əla, eşq olsun. Bəli. Var olasan ki bunu etdin. Bəli. Bu bizim mənəvi dəyərimizdir. Amma eyni zamanda axı o kənddə məscid var. Üzlərinə deyirəm, kənddə məscid var. İnsanlar gedib orada ziyarətgah deməli orada öz ayinlərini icra eləyirlər. Gəl bir uşaq bağçası, bir kənddə bir dənə də uşaq bağçası yoxdur. Kəndin məktəbi sökülüb dağılır, köməklik olun bərpasına. O məktəbdə sabah alan uşaqlar daha yaxşı dini anlayacaqlar, təbliğ eləyəcəklər. Bəyər dediyiniz suala o, pulun xərclənməsi istiqamətində ünvanına görə mən bu məsələni qaldırdım.